Binəqədi rayonunda narkotik vasitə satan şəxslər saxlanılıblar. Binəqədi rayon polis idarəsinin 43-cü polis bölməsi əməkdaşları narkotacirlərə qarşı əməliyyat keçiriblər. Kompleks əməliyyat zamanı narkotik vasitələrin satışı ilə məşğul olan əvvəllər məhkum olunmuş Yasamal rayon sakini Azər Mistimov, Binəqədi rayon sakinləri Alxan Quliyev və Əli Baba Baxışov, həmçinin Xızı rayon sakini əvvəllər məhkum olunmuş Yavər Qasımov saxlanılıblar. Onların üzərlərinə baxış zamanı şəxsi istehlak miqdarından artıq çəkidə yüksək təsir edici xasiyyə malik narkotik vasitə olan heroin aşkar olunaraq götürülüb. Saxlanılan şəxslər ifadələrində narkotik vasitələrin dövriyyəsi ilə məşğul olduqlarını etiraf ediblər. Faktla bağlı 43-cü polis bölməsində toplanan materiallar Binəqədi rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Araşdırmalar davam etdirilir.